Hal-hazırda bizdə müğənniyə, idmançıya verilən dəyər təəssüf ki, alimə, ixtiraçıya verilən dəyərdən artıqdır. Heç istəməzdim Azərbaycanın bu vəziyyətdə olduğunu görüm, bunu qəbul edeyim. Amma neyniyəsən? Bu faktdır. Bu tək bizim yox, ümumiyyətlə şərq ölkələrinin bəlasıdır. Fikir vermişsinizsə, şərq ölkələrində adətən idmançılar, müğənnilər uğurlarına görə mükafatlandırılır, irəli çəkilir, onlara nə bilim şərəf ordenləri, bahalı hədiyyələr, vətənə xidmətə görə tərifnamələr və s. verilir. Hansısa elmi kəşfə imza atan alimə, böyük sosial layihələr həyata keçirən sosial aktivistə və yaxud nə bilim, önəmli faktları üzə çıxardıb ictimaiyyətə təqdim edən jurnalistə belə diqqət, belə maraq, belə mükafatlandırmalar görə bilməzsiz şərq ölkələrində. Həmçinin də Azərbaycandır. Amma hansısa idmançı gedib kiməsə qəşən təpik vurur və ya kimisə yerə yıxır deyə çempion olub ölkəsinə qayıdır. Qaydanda o elə qarşılanır, ona elə maşın və ya ev hədiyyə olunur ki, inanın, onu ömrünü Azərbaycan elminə həsr eləmiş bir alim almaq istəsə, gərək 30-40 illik məvacibini toplasın ki, onu ala bilsin. Alimimizə münasibətimiz nədən ibarətdir? Çox danışan, başı dolu, cibi də boş adam. Allah eləməsin ki, hansısa bir səhv olsun. Ona deyəcəyimiz şeyi indidən biz hazır eləyib yazıb qoymuşuq qırağa. Alim olmaq asandır, adam olmaq çətindir. Gərək birinci adam olasın. Bu söz bizim alim əleyhinə ağır artilleriya silahımızdır. İdmançımıza isə maksimum hörmət, dəyər öz yerindir. Sən igidsən, sən qəhrəmansan. Sən nəyə bizim bayrağımızı göylərə qaldırmışsan? İndi bütün dünya tanıyır bizi, sənin sayəndə. Al sənə yarım milyonluq maşın, sür, şellən. Sən bizi tanıtmışsan, hər kəsə. Tanıtmışsan, amma soruşanı yoxdur ki, nə ilə tanıtmışsan? Təpi atmaqla, yumruq vurmaqla. Yo, əsla idmanı mənasız keçim göstərmək istəmirəm. İdman insan sağlamlığının qorunmasında çox önəmli yer tutur və həyatımızda xüsusi yeri olmalıdır da. İdmanla bir ömür boyu məşğul olmaq lazımdır. Ancaq bir ölkəni tanıtmaq üçün idman yolunu tutmaq nə dərəcədə doğrudur? Bu yolda olan insanlara ifrat hədiyyələr vermək, diqqət vermək, gəncləri bu sahəyə yönəltmək nə qədər düzdür? Bir ölkənin xaricdə tanınması, müsbət imicə sahib olması çox önəmlidir. Bu ölkəyə turist gətirir, bu ölkəyə xarici investisiya gətirir, biznesmenlərin diqqətlərini bu tərəfə çevirir. Bunlar əla. Məsələ budur ki, hansısa idman sahəsində çempion olub bayrağımızı qaldırmaqla buna nail ola bilirikmi? Özünüzdən götürün də elə. Bu vaxta kimi hansı ölkəni tanımağınızın və ya sevməyinizin səbəbi o olub ki, orada güclü boksyorlar yetişir. Və yaxud da o ölkə hansısa çempionatda, olimpiyadada həmişə uğurlu olur. Yox da, bax, sənin bayrağın qalxanda, sənin yanında 2 və ya 3 başqa ölkənin də bayrağı qalxıb. O ölkələr sənin yadındadır, sən o ölkələrin bayrağını gördün deyə onları tanıyıb sevdin, yox. Bəs niyə düşünürsən ki, onlar sənin bayrağını görəndə səni tanıyıb sevəcəklər? Bir-iki istisnanı saymasaq, əksər idman sahələrində, əksər hallarda ermənilərin ağzını yerə sürtmüşük. Darmadağın eləmişik, qalib olmuşuq, bayrağımız yüksəlib, himnimiz oxunub. O erməni heyəti də paşa-paşa bizim himnimizə qulaq asıb. Əla. Amma sual budur. Bütün bunlardan sonra Azərbaycanın imici, Ermənistanın imicindən yüksəkdirmi? Yox. Azərbaycanlıların sözü dünya arenasında ermənilərin sözündən daha keçərlidirmi? Yox. Yox, qardaş, yox. Qətiyyən. Elə isə bu idmançı zümrəsinə niyə elə hədiyyələr veririk, elə təltiflər, təriflər, təqdirlər yağdırırıq ki, sanki bunlar ölkənin ən önəmli simalarıdır. Bizi tanımayan bir xarici vətəndaş baxsa, heç bilməz ki, söhbət hansı idmançıdan gedir. Yəqin düşünəcək, bu adam kimdirsə, ölkə tarixinə yazılacaq bir əmələ imza atıb ki, ona bu boyda diqqət var. Amma əslində nədir? Qaqamız hansısa bir xorvatiyalı qaqaşın belini yerə vurub. İdmançıya diqqət bununla da bitmir. Hansısa bir tarixi əlamətdar gün olanda gətirib çıxarırlar onları efirə ki, xalqa vətəndən, vətənpərvərlikdən danışsınlar. Demirəm ki, idmançı vətənpərvər ola bilməz. Bilər əlbəttə, olmalıdır da. Hətta idmançı vətəni üçün öz miqyasında çox şey eləmiş də ola bilər. Amma vətənpərvərlik, vətən üçün çalışmaq axı ideologiya məsələsidir. Bu axı idmançının boyunu çox-çox aşan məsələdir. Bundan ideoloqlar, filosoflar, xalqın baş bilənləri, ziyalılar danışmalıdır. İdmançı yox. Xalqa, kütləyə yol göstərmək, istiqamət vermək, özü də axı alimin, ziyalının, kütlənin işləmə mexanizmini bilən sosioloqun, ideoloqun, filosofun işidir, idmançının yox. Dərd bununla da bitmir. Hansısa bir müğənni iqtidara qəşən yağlı təriflər deyə bilir deyə, naməlum şəkildə gəlir olur toxunulmaz bir adam. Dünənə qədər manıs deyilən birisi qəfildən çevrilib olur filan kəs müəllim. Necəsə günlük həyatda rastlaşdığı az qala hər problemi asanlıqla öz həllini tapır, hər bağlı qapı bir zəngə üzünə açılır. Nə də, paxıllığını çəkirsən? Hə, çəkirəm. Özüm üçün yox ha, kiminsə mənə də o idmançı kimi ev və ya da maşın verməyinə ehtiyacım yoxdur.
ya da mənə lazım deyil ki, hansısa müğənniyə yaradılan şərait mənə də yaradılsın, üzümə hər kəs filan kəs müəllim desin, amma arxamca min cürə söz qoşsun. Sadəcə paxıllıq eləyirəm ki, niyə ağ adamların ölkəsində yeni və dəyərli ideya sahibləri qabağa çəkildiyi halda, alimlərə, elmi ixtiraçılara kifayət qədər patent haqqı verildiyi halda, uğurlu startup ideyaları olan gənclərə dövlət dəstəyi və lazımlı ekosistem təmin edildiyi halda, mənim ölkəmdə yaxşı yumruq vuran, təpi atan ya da qəşən yağlı yaltaqlana bilən fərdlər qabağa çəkilir. Əlbəttə paxıllıq eləyirəm. Paxıllığı idmançımıza, müğənnimizə eləmirəm. Paxıllığı o ağ adamların ölkələrinə eləyirəm. Amma dərd bilirsiniz nədir? Bunu edən təkcə dövlət, hakimiyyət deyil. Bunu siz, Azərbaycan xalqı eləyirsiniz. Bunu biz eləyirik. Biz o 100 minlərlə dəyəri olan maşınlarda gəzən müğənnilərin Instagramda hansı restoranda oturub nə yediyi ilə daha çox maraqlanırıq, nəinki ölkənin işıqlı, parlaq insanlarını tanımaqla. Bizim Instagramda kimi izləyəcəyimizi ki, dövlət seçmir, bunu biz seçirik. Burada çox dolaşıq bir kör döngü var. Biz alimləri yox, müğənniləri izləyirik deyə, dövlət və özəl media şirkətləri də alimləri yox, müğənniləri efirə çıxarır. Gənc nəsil də bu müğənniləri görə-görə böyüyür deyə, cəmiyyətdə get-gedə müğənnilər rəğbət görməyə, nümunə kimi qəbul edilməyə başlayır. Bu kör döngünü hardasa kəsmək lazımdır. Buna isə öz seçimlərimizi düzgün etməklə başlaya bilərik. TV-lərdə qarşımıza çıxarılan simaları dəyişdirə bilmirik, amma öz seçimlərimizi ki, özümüz dəyişə bilirik. Gəlin, özümüz öz seçimimizi düzgün eləyək. Kimləri izləyəcəyimizə, kimlərə rəğbət bəsləyəcəyimizə, kimlərin dəstəyində duracağımıza düzgün qərar verək. Əks halda yenə müğənnilər yersiz rəğbət görəcək, yenə onlardan ziyalı mövqeyi tələb olunacaq, yenə onların fikirləri ilə ailə və məişət məsələlərimiz müzakirə ediləcək. Ailə həyatı bərbad olan 15-ci dəfə evlənib boşanmış bir müğənni gəlib efirdə ailədən danışacaq. Və ya hansısa tarixi əlamətdar bir gündə yeganə uğuru hansısa qaqaşın belini yerə vurmaq olan güləşçimizə söz veriləcək, o da bizə vətəndən, vətənpərvərlikdən, vətən üçün çalışmaqdan danışacaq. Yenə ziyalılar, ideoloqlar, filosoflar, alimlər, sosioloqlar, psixoloqlar, həkimlər qalacaq qırağda xalqa yol göstərmək, yön vermək məsuliyyəti yüklənəcək müğənninin idmançının boyunca.